xəstəmizdə 10 il öncə açıq üsulla rinoplastika olubdur. Alın bıçağını tam salmayıblar. Burun sümükləri vurulmayıb. Ancaq üstü açılıbdır, açıq qalıbdır. Açıq taban sindromu. Bir də kolumella çox sallanır. Bugünkü planımız nədir? Burun belini biraz da aşağı salmaq, biraz nazitmək və burunucunu yenidən korreksiya edərək kolumellanı arxaya çəkmək lazımdır. Xəstənin burun çəpəri tam olaraq yerindədir. Qabırqa qırdağına çox güman ki, ehtiyac olmayacaq. Planımız qapalı yoluna başlamaqdır. Sona qədər qapalı yoluna bacarsa davam edəcək, bacarmasa açıqa keçmək ehtimalı var. Əməliyyat elədik, düzlüyüdən alınmadı çünki burun üstü açılmışdır. Burun ucunu genişləndirdik, qanadlara ehtiyac olmadı, çəpəri düzəltdik. Burun ucu biraz qaldırdıq, biraz da düşəcəkdir. Yəqin ki, biraz alın bıçağını da aşağı saldıq. Belə bir burun aldı, yəqin ki, pasiyentin öz xoşuna gələcək. Nəzərə alaq ki, əməliyyatımız qapalı idi.